2015 წლის იანვრის თვეში მანეურში არსებული მუნიციპალური ნაგავსაყრელის კეთილმოწყობა დროულად დასრულდა. ნაგავსაყრელზე განხორციელდა ტერიტორიის შემოღობა. Მოეწყო პოლიგონამდე მისასვლელი გზები, წყალარინების არხები, ასევე მოხდა ტერიტორიის ელექტროფიცირება. პოლიგონზე დამონტაჟდა 60 ტონიანი სასწორი. მანეულის ნაგავსაყრელი, რომელიც 8 ჰექტარ ფართობს მოიცავს, ვერ აკმაყოფილებდა ეკოლოგიურ და სანიტარულ ნორმებს. სტანდარტებთან შეუსაბამოდ ოპერირებდა და საფრთხეს უქმნიდა ადგილობრივ მოსახლეობას. აქ წლების განმავლობაში იყო ძალიან ძიმე მდგომარეობა. განახლებული ნაგავსაყრელის ექსპლუატაციაში შესვლის შემდეგ ნარჩენები სპეციალურად გამოყოფილ უჯრედებში თანამედროვე სტანდარტების შესაბამისად განთავსდა. რამაც გარემოზე მავნე ზემოქმედება მნიშვნელოვნად შეამცირა. არაორგანიზებულად განთავსებული ნარჩენები პოლიგონთან ახლოს გამავალ ცენტრალურ საავტომობილო გზას აღარ აბინძურებს. სახელმწიფოს მიერ დაფინანსებული პროექტის ღირებულება 529,929 ლარია. 530,000 ლარი იქნა დახარჯული ამ პროექტში. სამუშაოებისას ადგილზე 26 ადგილობრივი მოსახლე იყო დასაქმებული. იანვრისთვის მონაცემებით 72,000 ლარიანი ბიუჯეტით მუნიციპალიტეტის მოსახლეობის 40% დაახლოებით 50,000 მოსახლეს მოემსახურა ადგილობრივი თვითმმართველობის ბალანზე არსებული კომუნალური მეურნეობა, რომელმაც მარნეულის განახლებულ ნაგავსაყრელზე 1931 კუბური მეტრი მყარი ნარჩენი შეიტანა. ადგილობრივ კომუნალურ მეურნეობაში 100-მდე ადგილობრივი მოქალაქეა დასაქმებული. მე როგორც ადგილობრივი დასუფთავების სამსახურის წარმომადგენელი მოსახლეობას ვთხოვ, ერთად დავიცვათ მუნიციპალიტეტის ქონება და ვიცხოვროთ სუფთა გარემოში. სისუფთავე არ არის იქ, სადაც ასუფთავებენ, არამედ არის იქ, სადაც არ ანაგვიანებენ. Ну გადაყრით ნაგავს ურნის გარეთ. ეს ჩვენი მუნიციპალიტეტია. საგაზაფხულო აქცია თბილისში კახეთის გზატკეცილზე მდებარე აგროტექნიკის ცენტრისგან. შეიძინეთ ტრაქტორი და მიიღეთ საჩუქრად მოწყობილობები გადახდილი თანხის 10% ოდენობით. უახლესი სამედიცინო ტექნიკითა და კვალიფიციური ექიმებით დაკომპლექტებული მძლავრი ჰოსპიტალური ქსელი საქართველოში. პაციენტს რეგიონიდან გაუსვლელად სთავაზობს მაღალი ხარისხის სამედიცინო მომსახურებას. ჯეო ჰოსპიტალსის კლინიკათა ქსელის ჩართულობა საყოველთაო ჯანდაცვის პროგრამაში საშუალებას აძლევს ყველა მოქალაქეს ისარგებლოს უფასო ან შეღავათიანი სერვისებით. ქალაქ მარნეულში ფუნქციონირებს განახლებული სამშობიარო სახლი, სადაც დედასა და ახალშობილზე ზრუნვის საუკეთესო პირობებია შექმნილი. კურნალობა მიმდინარეობს ევროპული სტანდარტების შესაბამისად. მათ შორის გინეკოლოგიური ოპერაციები, ნეონატოლოგია, ახალშობილთა რეანიმაცია, ქალთა კონსულტაცია და მშობიარობა. ამბულატორიული სერვისები მოიცავს ექიმის სპეციალისტების, მათ შორის თერაპევტისა და პედიატრის მომსახურებას, რენტგენოლოგიურ და ექოსკოპიურ გამოკვლევებს. ჯეო ჰოსპიტალსი, თქვენი ჯანმრთელობისთვის. 2015 წლის 1 მარტიდან ლუდზე აქციზური გადასახადი იზრდება 50%. ფინანსთა სამინისტრო აცხადებს, რომ ეს ევროკავშირთან ასოცირების შეთანხმების შესაბამისად ხდება. სინამდვილეში კი ასოცირების შეთანხმება ავალდებულებს საქართველოს, რომ 100 ლიტრ ლუდზე აქციზური მარკის ღირებულება შეადგენდეს მინიმუმ 8.5 ევროს. დღეს ის უკვე შეადგენს 18 ევროს. არ გამიწვირო ლუდი. საგაზაფხულო აქცია თბილისში კახეთის გზატკეცილზე მდებარე აგროტექნიკის ცენტრისგან. შეიძინეთ ტრაქტორი და მიიღეთ საჩუქრად მოწყობილობები გადახდილი თანხის 10% ოდენობით. Tamaris kəndində yeni çiyələk növlərinin pilot proqramını görmək üçün İsrailin ölkəmizdəki səfiri Kvemo Karsi, qubernatoru Marneuli bələdiyyəsinin icra başçısı, kənd təsərrüfatı nazirliyinin informasiya konsultasiya mərkəzinin nümayəndələri ilə birlikdə gəldilər. Pilot proqramı ümum nəticədə 30 min lari tutub. Buradan 15 mini İsragrim proqramı, qalan 15 minini isə İsrail səfirliyi ayırıb. Layihə çərçivəsində 300 kvadrat metrdə 280 ədəd İtalyan çiyələyi 2-ci Elizabet əkilib. Orta hesabla çiyələk
kolundan 1 kilogram çiyələk toplanır. İlk dəfədir ki, Kvemokatidə pilot layihəsini həyata keçiririk. Düşünürəm ki, bu proqram digər fermerlərə də yardımcı olacaq. Daha çox çiyələk məhsul götürərək daha az zəhmət xərcləmiş olacaqlar. Həm də bu növ ilin hər fəslində bar verir layihəyə. Qoşulmuş dövlət məmurlarına da təşəkkürümü bildirirəm. Bu layihə ərazisi treyning mərkəzinə çevriləcək. Bura maraqlananlar üçün nümunə olacaq. Fermerlərə, kəndlilərə imkan verilir ki, becərsinlər. Səfirliyin dəstəyi ilə həyata keçən layihəni çox bəyənirəm. Yəhudi texnologiyaları ilə proqram məhz Kvemokartidə həyata keçirilib. Bu da bizim üçün daha sevindirici haldır. Layihə vətəndaşlarımızın yeni texnologiyalar ilə daha faydalı çiyələk yetirməsinə imkan verir. İtalyan çiyələyi Avropa standartlarına uyğun işçilik şəraitində əkilir. Ona xüsusi minerallar lazımdır. Çiyələk 65-75 günə bar verir. Əvvəlcə xiyar və pomidor əkməyi düşünürdük. Sonra bizə İsrail səfirliyi təkliflə gələrək qrant verdilər. Biz yeni texnologiyalar gətirdik. Çiyələyi torpaqsız əkirik. Polietilen qutuları gətirmişik. Onlarda xüsusi substratlar var. Bitkiyə mineral damcı sistemi ilə verilir. İlk ildə təcrübə kimi biz burada ştillik hazırlamışdıq. Sonra İsrailin təklifi ilə böyük layihə həyata keçdi. Çiyələk dekabrın 31-də əkilib deyə təxminən martın 15-də bar verməyə başlayacaq. Gələcəkdə pilot proqramın Gürcüstanın digər bölgələrində də həyata keçirilməsi planlaşdırılır. Barışıq və Vətəndaş Bərabərliyi məsələləri üzrə Dövlət Nazirliyi və Milli İmtihan Mərkəzi ilə Daxil İşlər Nazirliyinin Polis Akademiyası nümayəndələri, Marneulu'da Milli Azlıqları nümayəndələri olan abituriyentlərlə görüşüblər. Milli İmtihan Mərkəzi nümayəndələri gənclərə 4+1 proqramına və təhsil sahəsində aparılan yeniliklərdən danışıblar. Görüşdə Barışıq və Vətəndaş Bərabərliyi məsələləri üzrə Dövlət Nazirinin Kvemo Kartli üzrə nümayəndəsi, Baş Nazirin müşaviri, Logistika Komitəsi, Milli İmtihan Mərkəzi və Daxil İşlər Nazirliyinin Polis Akademiyası nümayəndələri iştirak ediblər. Bugünkü görüşü təşkil eləməkdə məqsədimiz Polis Akademiyasının bakalavr proqramları və Milli İmtihanlar Mərkəzində mövcud yeniliklər haqda Milli Azlıqların nümayəndələrinə 12-ci sinif şagirdlərinə məlumat verməkdir. Çünki Milli Azlıqların nümayəndələri olan gənclər arasında Polis Akademiyasına maraq böyükdür. Biz də çalışırıq hər il təhsil sahəsində olan yeniliklər haqda gənclərə məlumat verək. Biz hər il qeydiyyat başlayandan sonra gəncləri dəvət edir, yeniliklər haqda onlara məlumat veririk. Onlara gürcü dilində hazırlığın vacibliyindən bu proqramın məhz onlar üçün yaranmasından danışırıq. Fevralın 25-də Marneulinin Demokratik Məşğulluq Mərkəzində Beynəlxalq Ana Dili Gününə həsr olunmuş diskussiya təşkil olundu. Diskussiyanı Tiflis Dövlət Universitetinin Humanitar Fakültəsinin Köhnə Gürcü Dili və Tarixi İstiqamətinin doktorantı, tərcüməçi Oqtay Kazımov aparırdı. Tədbirdə doğma dildə danışmağın vacibliyindən və Gürcü-Azərbaycan dillərin hazırki vəziyyətindən söhbət açıldı. Diskussiyada tələbələr, pedaqoqlar, şagirdlər və başqa maraqlanan şəxslər də iştirak edirdi. Bildiyiniz kimi, fevralın 21-i Beynəlxalq Doğma Dil Günü idi. Biz bu məqsəd ilə diskussiya təşkil eləmişik. Burada doğma dilin qorunub saxlanmasının vacibliyindən və hazırda Gürcü və Azərbaycan dillərinin durumundan danışdıq. Bugünkü görüş vacib görüşlərdən biri idi. O, dilimizə həsr olunmuşdu. Məncə, belə görüşlərin tez-tez təşkil olunması daha yaxşı nəticə verər. Gürcüstan Aqrar Məsələləri Komitəsi 2015-16-cı illər üzrə fəaliyyət planını cəmiyyətə təqdim edib.
Komitənin əsas prioritet məsələləri kimi qanun layihələrinin yaradılması, ünsiyyət və daxili təşkilati, inkişaf məsələləri səsləndirilib. Aqrar məsələlər komitəsinin rəhbərinin sözlərinə görə fəaliyyət planının hazırlanmasında məqsəd Komitənin fəaliyyəti və kənddə yaşayanların yaşam şəraitinin abadlaşdırılmasıdır. Fəaliyyət planı Gürcüstan Parlamenti, Avropa İttifaqı və BMT-nin inkişaf proqramının birgə əməkdaşlığı ilə hazırlanıb. Daxili İşlər Nazirliyi əvvəllər məhbusluq həyatı yaşamış vətəndaşları soyğunçuluqda təqsirli bilərək saxlayıb. İstintaq nəticəsində məlum olub ki, saxlanılan şəxslər Tiflisdə, Cabal küçəsində 1985-ci il təvəllüdlü vətəndaşı qorxudaraq əlində olan çantası və şəxsi əşyalarını alaraq hadisə yerindən qaçıblar. Hüquq mühafizəkarları operativ apardıqları tədbirlər nəticəsində Təqsirli şəxsi hadisədən 2 gün sonra saxlayıblar. İstintaq əvvəlcədən qruplaşaraq planlı soyğunçuluq etmə faktı üzrə davam edir. Larinin dövriyyəsi dollar ilə münasibətdə 2 lari 19 tetrini təşkil edir. Milli valyutanın dəyərdən düşməsi noyabr ayının 21-dən 1 lari 76 tetri olmaq ilə başladı. Sonra isə enə-enə davam elədi. Hazırda dolların dəyəri 2004-cü ildə rekord vuran göstəricini 2 lari 14 tetrini ötüb. Günü-gündən dolların kursu 1999-cu il göstəricilərinə yaxınlaşır. O zaman valyutanın maksimal dəyəri 2 lari 45 tetrini təşkil edib. Marneuli bələdiyyəsi 2015-ci ilin yanvarı. 2015-ci ilin yanvar ayında Marneulidə bələdiyyə zibilxanası vaxtında yenidən quruldu. Onun ərazisi hasarlandı. Poligonadakı yol su süzmə arxı salındı. Ərazi elektrikləşdirildi. Poligona 300 tonluq tərəzi yerləşdirildi. 8 hektar ərazini tutan bu zibilxana ekoloji sanitar normalara cavab vermirdi deyə yerlilərə həyati təhlükə yaradırdı. Burada illər boyu vəziyyət ağır idi. Köhnə hali ilə müqayisə edilməz. Yeni tikilən zibilxana istifadəyə verilən kimi zibil qalıqları seçilərək uyğun qablara yerləşdirildi. Bu da ətrafa vurulan zərəri azaltdı. Qarışıq tullantılar poligona yaxın mərkəzi yolu daha çirkləndirmir. Dövlət tərəfindən maliyyələşən layihənin dəyəri 529.929 laridir. Layihə üzrə 530 min lari xərcləndi. İnşa işlərinə 26 yerli sakin qoşulmuşdu. Yanvar göstəricilərinə əsasən 72 min lirlik büdcəyə malik kommunal təsərrüfat təxminən 50 min yerli sakinə xidmət eləyib. Təsərrüfat sözü gedən zibilxanaya 1931 kubmetr zibil qalığı gətirib. Yerli kommunal təsərrüfatda 100-ədək yerli sakin çalışır. Mən yerli kommunal təsərrüfat işçisi kimi əhalidən xahiş edirəm. Bələdiyyə əmlakını birgə qoruyaq, təmiz mühitdə yaşayaq. Təmizlik təmizlənən yerdə deyil, tullantı atılmayan yerdədir. Tullantıları zibil qabına atın, axı bura bizim bələdiyyədir.